Kafe Park ve Ekonomi Taksi Çetin Hedef serialını təqdim edir. Ay kızlar, Ayxan indi gələcək. Sürəni hələ hazırlamamışıq. Durun ayağa, durun. Mən yeməyi bişirmişəm. Durun bu balaca masanı qoyun ora. Yemək masasında gətirin. Anne, mən balacayam axı. Yox ha, sən çox balacasan. Mənim tənbəl kızım. Anne, tənbəl yox. Yaxşı, nazlı kızım. Hə, razı qaldın? Gətir, hə, onu da gətir. Bu deyil lax bura. Gedin boş qapıları da gətirin qızlar. Dur da xanım efendi, xahiş eləyirik. Bir işin də qulpundan sən yapış. Dur kömək elə bacılar va. Dur bacılar va kömək elə. Vilkaları da gətirin. Ayten. Toyuğun budlarını orada yeme. Ayxanın hoşu gelir, özü gelip yiyecek. Karın qolu. Kaş ben de əskerlikten gelirdim. Adam imkan vermiş size bir şey yesin. Az danış, az danış. Ay Ayten, vay sen olan halına. Yaxşı. Aynur git bakalları da getir. Bakalları da getir. Bundur tərəfə qoy. Ala bunu da qoyuram. İyi iş ana, acından öldüm. Bir şey gətirin də yeməyə. Ay qız, biraz səbr edə. Qoy Ayxan gəlsin, hamımız bir yerdə yiyərik. Sən hala qız olmadın, baş düşmə ramlı səfər oldun, Ged Aynur, ged stulları da gətir. Köməyinin də ağırda qı. Geldim, geldim. Deyim mi? Biraz aralık oldu. Stol. He. Hazır. Ayxan gelsin oturaq. Çok şükür sana ay Allah. Girlfriend, na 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 na. Main tera boyfriend, tu meri girlfriend, nu mainu kendi na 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 na. Rukte ja meri gall ta sun le, tu mainu kendi na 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 na. Main tera boyfriend, tu meri girlfriend, nu mainu kendi na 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 na. Rukte ja meri gall ta sun le. Ana. Dərsdə yamana. Nə dərsində olacağam ana? Rəqs dərsində. Yaxşı ana, başa düşdüm. Yaxşı. Oldu ana, öpürəm. Hələlik. Firuçka. Firuçka, mən təcili evə getməliyəm. Anam zəng vurmuşdu. Məni evdə gözləyirlər. Hara belə, hələ məşqin bitməyinə yarım saat qalıb. Bilirəm, atama xasiyyətini bilirsən də. Atam gəlibdi, o da axşam yeməklərində hamının evdə olmasını süfrə başında görməyə öyrəşir. Yaxşı. Qudi vəki pəlli varilə
ਲੱਗੇ ਅੱਤ ਦੀ ਸ਼ਿਕਾਰੀ ਉਹਨੇ ਕੁੜੀ ਜਹੀ ਵੱਟੀ ਮੇਰੀ ਲੱਥ ਗਈ ਸਾਰੀ ਮੈਂ ਕੱਪ A bu şəkil, baxın. Gəl bunu paylaşaq da. Yox, bəyənmirəm bunu. Buradan mız qəşəyə düşmüşük də. Gəl bunu paylaşaq. Gəl bunu paylaşaq. Amma, yox deyən, amma bu şəkildə qəribəlik var. Onsa da bu şəkildən çoxdur. Çevir, çevir. Aha, aha, bu qəşəydir. Buradan mız qəşəyə düşmüşük, hə? Aha, hə. Papa, mama da qəşəyə düşüblər. Hə, bunu paylaşarıq onda. Aha, olar. Razıyam. Onda indi paylaş. Aa, ata geldi. Aa, ata geldi. Nara necəsən? Zara sən necəsən? Mən Zarayam. Mən də Narayam. Yaxşı, zarafat eləyirəm. Mən yerim buradır. Yox, mənim yerim buradır. Yox, mən. Hə, qızlar, necəsiniz? Səlvat əsən, necəsən? Bəs Fəridə hardadır? Rəqsdədir, harada olsa gələr. Kamran, xoş gəlmişsən. Neçə vaxtı hardasan? Qızlar da darxıb sənin üçün. Halidə, o qədər işim var ki, laf başımı bitirmişəm. Səni iş gücün bitir ki, bizə də vaxt ayırmırsan. Saata bax, Fərdə hardadır indiyə kimi. Dərslərə biraz uzun çəkir. Gələr. Sabahdan ya məşqə getməsin, ya da vaxtını dəyişsin. Vaxtında evə gəlsəydin, bilərdin nəyə görə qız evə gec gəlir. Mən gəldim. Aa, atam gəlib. Canım atam. Necəsən ata? Darıxmışdım sənin üçün. Neçə gündə hardasan ata? Biraz işlərim vardı qızım. Evə ilə gec-gec gəlirsən ki, artıq üzünü belə unutmuşam. Sən də son günlər evə gec gəlirsən qızım, belə olmaz. Necəsən ana? Xoş gəlmişsin. Bacılar! Bacı! Bilirsən ata, Fira ilə danışmışıq, rəqsə birlikdə gedirik. Eyni vaxta gedib, eyni vaxta gəlirik. Narahat olma. Bizlə gəlsə də olar. Hə, əvvə olar. Danışaraq məşqim vaxtını dəyişərlər. Yaxşı, ata. Yaxşı, qızlar. Yeməyimizi yeyək. Qızlar da az susuz yatdı. Gecə saat 2 oldu. Harda qaldı Ayxan? Buna da zəng çatmır, hardadılar bunlar? Allahım, sən özün kömək ol.
Orada vəziyyət necədir? Bir-iki aya gələcəm ora. Qoy orada da tanısınlar. Dəli Cabbar kimdir, nəçidir? Abdu! Xəbərim var da, şeyxin adamları Ayxanı uğrayıblar. Ayxan kimdir? Mənim bir şərikim var idi. Keçən il şeyx onun başını əkdi. İndi oğlu əskərlikdən gəlir. Qorxu düşüb canına. Öldürmək istəyirlər onu. Başa düşdüm. Qız biz ona görə lazımdır. Boz, şeyxin qızının izinə düşmüşük. Hələ qızı götürməmsiz? Alındıra bilməyiblər. Qız hansısa dərnəyə gedirdi. Tək olmayıb. Şeyxin qızını götürməsək, Əlixan oğlunu öldürəcəklər. Siz narahat olmayın, boz. Sabah qız bizdədir. Mən narahat deyiləm. Sən narahat ol. Arzu, nə olub? Məni çağırmısınız? Fikrət, dünəndən Ayxana zəng çatmır. Bilmirsən hardadır. Yox, xəbərim yoxdur. Xalam da dünəndən narahatdır, ona görə səni çağırdım. Keç içəri. Oğlum, siz bir yerdə olmamısınız. Dünəndən də sənə nə qədər zəng vururam, telefon vəzək çatmır. Yox, xala, bir yerdə deyildik. Xəbərim yoxdur Ayxandan. Çox narahatıq. Zəng çatmır Ayxana. Bəlkə Vüqarla olublar. Vüqar kimdir? Vüqar dostumuzdur. Alo. Vüqar, Ayxan sənləndir? Dünən gecədən xəbər yoxdur Ayxandan. Birazdan görüşərik. Yaxşı. Vüqar gəlsin, soraqlayarıq. Tabacı, narahat olmayın. Thank you.
Fikrət, bu uşaq hara yuxa çıxdı belə? Bilmirəm, Vüqar. Bildiyim ən şübhəli yer buraydı. Burada da yoxdur. Gedək, Vüqar. Görək başımıza nə iş gəlir. Dərmanı mütləq tapmalıyıq. Deməli belə, qərb qadınları ilə şərq qadınlarının bir fərqi var. Qərb qadınları qızılı, daşqaşı sevir. Şərq qadınları isə ailəsinə bağlı olur, övladlarını sevir. Mən istəyirəm bu vadələri xanımların sağlığı içək. Sara, arzu edirəm sevinç gözündən təbəssüm üzündən əsik olmasın. Yaxşı ki, yanındasın. Ad gününə kiçik hədiyə. Ad günü mübarək. Təşəkkürlər. Yaxşı ki varsan. Şeyx, əgər icazə verirsənsə, bizim də Sara xanıma bir hədiyyəmiz var. Buyurun. Çinara xanım. Thank you.
Ha kardeş? Neyin en Nelhandır o işini? Her şey yolundadır. Ne lazım söylemişik. Mesela burada da bağlayayım. Bizim Elhan'la hiç bir işimiz yok. Ağlıyla da işiniz olmasın. Oldu kardeş, oldu. İndi biz Nermanet'e ahireceğiz. Geldim valla. Şükür Allah'a. Nece sana? Her şey yaxşı olacak. Narahat olma. Ben aradayım. Narahat olma dayan. Kalk oğlum, kalk. Başı kaldır biraz. Bak, bu üstü çay iç. Rahat olma, seherde her şey yaxşı olacak. Özümü ela hissedeceksen. Bak böyle, indi uzan. Allah razı olsun. Bura arada. Neçe gündür buradayım. Bura benim evimdi. Sen niye seher sahilde taptım? Bura bak bala. Diyesen dünen çok içmişsin ha? Seni hatice. Hiç ne yanımda değil. Hey büyüktü bala. Sen bilirim. Çalış, özümü yuxuya verersen. Səhərin açılmasına az kalıp. İnşallah səhər açılar. Özüme gelersen, her şeyi hatırlayarsan. İndiyse çalış, yatasan. Çalış, özümü yuxuya verersen. Yat bala. Dincel bala. Bilmem. Salam Aksakal. Aleyküm selam. Bütün gece ışığın yanırdı. Konağın var diye sen. He var. Hayır değil.
Sen de kimi geldi qonaq eləyirsən? Oğul. Qonaq. Allah qonağıdır. Biz belə görüb götürmüşük. Xeyr ola. Bəlkə məni də qonaq eləyəsən? Niyə də yox? Sən də Allahın bir bəndəsi. Buyur, qonağım ol.